biz bu məmurdu, bu nazirdi, biz bunlardan heç kimini bilin, heç nə istəmirik. Bunları biz bilirik ki, hamı bilir ki, bütün bu kasıb şərq ailələri də, bunu biz əsr ailəsi kimi, biz bilirik ki, onların evlatları əsgəri eləmir. Onların evlatları pulları var, xaricdə şenlənirlər, gəzirlər, vəyinli biletlərə hazırdır. Zəfər bayramı oldu. Hamı Zəfər bayramı keçirdi. Biz analar uşaqlarımızın əsr şəklini qoyduq telefonumuza. Altında yazdıq ki, millət Zəfər bayramı keçirir, bizim balamız əsrdir. Gücümüz buna çatdı. İctimaiyyətə açıqlanan məlumatda bildirilir ki, 2023-cü ilin aprel ayında Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd boyu ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən Azərbaycan ordusunun itkin düşmüş əskərləri, 2004-cü il təvəllüdlü Bəbrov Akşen Qabiloğlu və 2003-cü il təvəllüdlü Axundov Hüseyin Əhlimanoğlu Ermənistan tərəfindən əsir götürülüb. Daha sonra azərbaycanlı hərbiçilər bir qrup şəxslə əvvəlcədən əlbir olaraq Ermənistanın dövlət sərhədinin qanunsuz keçməkdə, qanunsuz odlu silah və döyüş sursatı daşımaqda tam olaraq barələrində həbs qərarı verilib. 8 may 2023-cü il tarixində Ermənistanın Baş Prokurorluğu tərəfindən yayılan məlumatda Akşin Bəbrovun 11 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsi qeyd olunub. Bununla yanaşı sonradan Hüseyin Axundov barəsində daha bir cinayət işi başlanıb. O, Zəngəzur Mis Molibdən kombinatının gözətçisini qətlə yetirməkdə təqsirləndirilir. 10 iyun 2023-cü il tarixində Hüseyin Axundovun həbs müddəti 3 ay uzadılıb. İyunun 21-də isə məhkəmə Hüseyin Axundovun 20 il azadlıqdan məhrum edilməsi barədə hökm çıxarıb. Əsirlikdə həbs edilən hər iki əskərin valideynləri kanalımıza müsahibə verib. Ailələr aidiyyatı qurumlara dəfələrlə müraciət etmələrinə baxmayaraq, onlarla maraqlanılmadığını bildirirlər. Hüseyin Axundovun anası Şəlalə Axundova keçirdiyi ağır əsəb və stresdən dolayı səhhətinin pisləşdiyini deyir. Birinci, biz dövlətimizə müraciət edirik. Lapsifdə başdan belə başlayayım ki, biz analar artıq çox tükənmişik. Artıq mənim səbrim, Akşin anasının səbri, dörd anaxanımın səbri çox tükənib. Bizə səbir ol deyəndə insanlar artıq biz qəzəblənirik. Çünki bugün mənim oğlumun artıq 7 ay tamam oldu ki, əsirlikdədir. Aprelin 13-ü günü onun döyülmə videosu çıxıb. Aprelin 13-ündən mənim oğlum Hüseyin əsirdir. Hətta özünüz də bilirsiniz ki, ona iş kəsiblər. 20 il sonra da deyilənə görə bir bəziləri deyir ki, ömrüyə çeviriblər, biz hələ bir məlumatları da bilmirik. Dürdanə xanımın oğlu Akşin bəyində artıq ayın 9-u 7 ay tamam oldu. Hər iki əsrimizin bu ayda 7 ayları oldu. 8-ci aya qədəm qoyduq. Nə dəyişdi 8 ayın içində? Artıq, bəli, heç bir şey hələ ki dəyişməyib. Yəni, heç bir məlumatımız dəqiq. Bir, on, məlumatımız bir dənə bilirsiniz nədir? Qızıl Xaçın bizə çəkib gətirdiyi videolardır ki, uşaqlarımızı videoya çəkirlər. Adi audio zənglə bizi ayda bir dəfə danışdırırlar. Qızıl Xaçın kompüterinlə videosunu gətirirlər evlatlarımızın. Biz videoya baxırıq və sonra bizi videoya çəkirlər, aparırlar uşaqlarımız baxmağa. Biz evci-evci oynayırıq. Qoyun, mən deyəndə hamı mənə gülür, amma biz həqiqətən də evci-evci oynayırıq. Bunu ilə bizi görüntülüyüb. Onsuz da zatən bu uşaqları Qızıl Xaçın nömrəsi ilə yığırlar. Artıq bizim nömrələrimizə zəng eləmirlər. Onların nömrəsi ilə zəng eləyirlər. Elə görüntülü eləsinlər. Bunu bir dəfə biz uşağımızla görüntülü danışaq. Uşağımızın sirin sifətini görək, əlin ayağını görək. Bir bilək ki, bizim uşağımız nə haldadır. İnanın ki, oktyabr ayı idi. Abşeron rayon vayonkomatı mənə zəng eləyib. Deyirəm, ay çox şükür, nə yaxşı bu 7 ayda yadınıza düşüb mənə zəng eləmisiniz. Mən deyə bilirəm, indi Hüseynlə bağlı, yəni maraqlanırlar necədir, vəziyyəti nədir. Hə, yox, bizə deyə məlumat verin ki, Hüseyn Naxçıvanda hansı hərbi hissədə idi. Siz necə vayonkomatsız ki, siz bilmirsiniz, sizin uşağınız harada əsgərlik çəkib, haradan əsir düşüb. Bu 7 ayda, bəli, o da nəyə görə yadına düşüb? Hüseynin əskəri vaxtı bitib, ona görə sənəti bağlamaq üçün yadlarına düşüb, uşaqla maraqlanmaq üçün yox. Zəfər bayramı oldu, hamı Zəfər bayramı keçirdi. Biz analar uşaqlarımızın əsir şəklini qoyduq telefonumuza, altından yazdıq ki, millət Zəfər bayramı keçirir, bizim balamız əsirdir. Gücümüz buna çatdı. Niyə ki, hara gedək? Biz bilirik ki, hara getməliyiksə, bu iş cənab prezidentimizə bağlıdır. Bugün mənə sual verir bir jurnalistimiz, vəkiliniz sizə bu haqda nə deyir? Bizə heç deyən olmayıb ki, bu uşaqların vəkili varmı, yoxmu? Bu uşağın vəkili kimdir? Bir dəfə olsun uşağın əgər vəkili varsa, o bizlə danışardı, bizlə hal-əhval tutardı. Burada ona vəkil təyin olunmayıb. Burada da Azərbaycanda olunubsa bilmirik. Bir dəfə ki, bu ayın əvvəlləri, yoxsa keçən ayın axırları Səbinə xanım, ombudsmanım Səbinə xanımla
köməkçisi Yeganə xanım bizə şey atmışdı, video atmışdı ki, Səbinə xanım dövlət qurum, bütün dövlət qurumlarının komissarlığına müraciət edib bizim əsirlərimizə görə. Bizə bildirdilər ki, yəni demək istəyirik ki, biz hər an bu uşaqların işi ilə məşğuluq, unutmamışıq. Biz görmürük ki, çıxa bir ekran qarşısında kimsə deyir ki, biz əsirləri tələb edirik. Təzə-təzə gördük bunu, amma indi elə hamı oturub sakit, hamı susub. Mənim sol gözüm tamamilə kör olub, əsəbdən, həycandan. Mənim sol gözüm görmür. Ümumiyyətcə görmür, işığa belə reaksiya vermir. Hamısı ağlamaqdan və əsəbdən. Mənim başım əsir, əlim əsir. Bütün mən xəstəliklərim 1-5 artıb. Niyə? Çünki bax, otururam bütün günü telefon qarşısında. Telefon bir əlimdə, gözümdə televizorda. Ağlaya-ağlaya ancaq xəbərləri güdürəm. Aman Hüseyngildən nəsə danışarlar, keçər baxa bilmərəm. İnanın, nə zülümlə, nə zillətlə mən yaşayıramsa, biz analar nə zülüm, nə zillət çəkiriksə, ona Allah göydə şahiddir. Bir də yerdə bizi tanıyan bəndələr. Yəni, artıq bizdə qəti səbir deyilən şey yoxdur, yox, qalmayıb. Keçən ayın 19-u bizim uşaqlar danışanda intiharla bağlı bizə namöklər vurdu. Biz bunu bildirdik də hər yerə. Yəni, uşaqlarımız dedi ki, biz şayələrdən bezmişik, artıq dözə bilmirik, artıq yaşamağı bacarmırıq. Yəni, biz ölsək də başı dik öləcəyik. Belə-belə şeylər danışırdılar. İnanın ki, biz havalanmışdıq ki, ayrı vaxtı biz bilirik ki, bizə də sərhəd qoyurlar danışığımızda, onlara da sərhəd qoyurlar. Amma bu dəfə bizim uşaqlar çox qəribə danışırdı. O qədər çökmüş vəziyyətdə idilər ki, adboy verməyə çalışırdılar, danışmaq istəmirdilər, tez kəsirdi. Ondan da 3 gün sonra uşaqların videosunu çəkdirib gətirdilər. Hətta mənim oğlum Hüseyn dirəşmişdi mənə ki, qardaşım hardadır? Hüseyin deyirdi, bölgəqə haradadır? Dedim, oğlum, evdədir. Yox, düzündür. Qardaşımın başına nə iş gəlib? Uşaq özünü telefonda öldürür ki, mənə düzündür. İndi uşağı orada hədəliyiblər, bilinən qardaşı ilə. İndi bəlkə deyiblər, qardaşın əlimizdədir, anın ölüb, ya qardaşın ölüb. İnanın ki, mən o uşağı inandırmaq üçün axırda and içmişəm ki, oğlum, Allah haqqı, Muradın canı, nəvəmin, bayaq gördüyü uşaq, Muradın canı, qardaşım sağ-sağlamdır, evdədir, işə gedib. İşdə olduğu üçün mən tək gəlmişəm. Ondan sonra oğlum ah çəkdi, dedi ana, inşallah gələcəm. Hələ buracan qayıtdı ki, namaz xalçası alarsınız, gəlib namaz qılacam, Allaha dua edəcəm, sağlam gəlim, çıxım evə. Mən elə ümid edirdim ki, Xaçaturyana ömürlük verəcəklər. Çünki o boyda hadisələri törə. Əgər Ermənistan mənim evladıma 20 il iş verib, hələ ömürlük də tələb eləyirlərsə, Aksinə 11 il 6 ay heç nə üstə iş veriblərsə, yəni mən ümid edirdim ki, bizim dövlətimizdə o Xaçaturyan elə deyim, ölmüşə bir ömürlükdən zatdan verərlər. Amma eşitdim ki, 15 il. Həqiqətən də həmən gün mən çox pis oldum, üstümə skoru gəldi, çox sinir stres keçirdim. Hüseynin evi tutulmamışdan qabaq, bir dənə marketdə şəkil paylaşdı Ermənistan kanalları, güya ki, ikinci o Aksin əsir düşəndən sonra. Güya bu ikinci əsr hərbiçidir, Hüseyindir, gəlib turist kimi keflə marketdən siqaret zad alır, bazarıq edir. Hətta mən o günlərdə üsyan elədim, qışqır-bağır elədim ki, necə? Yəni, bu mənim uşağım deyil, bu mənim uşağımdan bir 10 yaş böyük adamın şəklidir. Mənim oğlum deyil bu. Yəni, biz bütün dünya görsün, bilsin ki, onlar necə şər, xata, pis danışan, yalan dövlətdilər. Götürüb bir nəfərin kimisə özününkini şəklini paylaşır, deyir, ikinci hərbiçi əskərdir, siqaret alır, dükandan bazarlıq eləyir. Mənim uşağıma nə şərlər yıxmadılar, ay nə bilim haranı dağıdır, ay hərbi manövrə keçir. Halbuki o uşaq silahsızdır, silahsız olublar. Silahsız uşaq hansı işləri görə bilər? Qoy bütün dünya mənim səsimi eşitsin ki, Ermənistan böhtan dövlətdir, şərxata dövlətdir. Bax, bütün nələr şərlər yıxmayıblar bizim uşaq. İndi dedilər, ay şeyi öldürüb, mühafizəçini öldürüb, 20 il iş, orada bir qadın çıxır, mühafizəçinin güya bacısıdır, müraciət edir ki, o mənim qardaşımı öldürüb, yer üzündə qardaşım yoxdursa, o da yaşamamalıdır, ona ömürlük, apellyasiya məhkəməsi verəcək, ömürlük həbs verirsin. Səninki mənim 3000 igidimi şəhid eləyib, səninki mənim Azərbaycanımın igid oğullarını şəhid eləyib. Bəs biz niyə sizə ömürlük tələb eləmirik? Siz bir dənə uşağa böhtan qalmır, yıxırlar, sonra da ələ bir deyir, apellyasiya məhkəməsinə verib ömürlük tələb eləyəcək Hüseynə.
Həmən o erməninin bacısı deyirəm, məhkəmə zalından çıxıb çöldə müsahibə verib. Bu necə olur? Bizim valideynlərimizin tələbimiz dövlətimizdəndir. Ki, cənab prezidentimizdəndir, xanımındandır, Mehriban xanımındandır. Bizim evlatlarımızı azadlığa çıxartsınlar. Evladını gizlədən, pul verib evladını saxlatdıran, pul verib yaxşı yerlərə saldırdıran valideynlər, onlar bilə bilməz. Biz valideynlərlə yaşayırıq. Akşin Bəbirovun ailəsi də Şəlalə Axundovanın fikirlərini dəstəkləyir. Onlar artıq səbirlərinin qalmadıqlarını dilə gətirirlər. Atası günlərdir ki, övladını yuxularında gördüyünü deyir. Eşitməz olardım bir ana kimi, hiç mənə bildirmirdilər. Yoldaşıma komandir zəng edib ki, iki gündür uşaqlar yoxdur. Ayın 6-sı günü komandir zəng edib ki, 2 gündür uşaqlar yox, Akşin oğluz yoxdur, əsir düşüblər. Əsker gedənə qədər də gününü saydı mənim balam ki, əsker vaxtım çatsaydı gedərdim, vaxtım çatsaydı. Dedim bala, vaxtım çatanda səni bir gün də saxlamayacaqlar. Onsuz bizim kimi ailələrin evladlarıdır bu əsker gedənlər. Pulu olan valideynlər deyil, yaxı pulumuzu verək, uşağımızı saxlatdıraq. Harasa imkanı olan pul verib uşağını yaxşı yerlərə saldırdırır. Yəni, biz valideynlərin o imkanı olmuyub. Olsaydı da belə, bizim evlatlarımız elə bir evlatdır ki, biz elə bir valideynik ki, biz hər zaman deyərik, dövlətin vətən borcunu oğul yerinə yetirməlidir. Oğul uşaqlarının kişi məktəbidir bu, əsgərik. Getdi əsgər. Komandir heç nə, görüşünə də gəlmədi yoldaşımın. Burada da yoldaşıma bir maxı demişdi ki, ay, əmi, mənim adım olmasın. Uşaqları buradan sürüyüb apardığı yeri biz gördük. Akşinin puşlatını çıxardıb atıblar onların elə biz aparılan yer, nə biləm o yoxa çıxan yerə, durduqları yerə uşaqları maxı deyib ki, sürüyüb aparıblar. Ermənistan tərəfin, haradasa onların tərəfindən bizimkiləri sürüyüb aparıblar. Ana kimi fəryad edirəm, Xarici İşlər Nazirliyinin qabağına gedirəm. Orada gətdilər Ceyhun Bayramovun mavini ilə axırı görüşdürdülər, çətinliklə olsa da. Heç kim, hətta getmişik Xarici İşlər Nazirliyinin qabağına, orada bizi qəbul eləmirlər ki, ay abet vaxtıdır, ay siz gec gəlmişsiniz. Orada fəryad edirik ki, necə yəni bizim balalarımız əsirdir, 68 gün hələ keçdi bizi danışdırdılar da, təsəvvür edin. Hələ Hüseyni də anası ilə danışdırmamışdılar həmin vaxtı. 68 gündən sonra Akşini Qırzıl Xaç bizlə danışdırdı, o da görüntülü. Mən onun şəkillərini tez-tez skan edirdim. Onun üzündə qaysaqların yerləri, elə bir qaysaqlar sağalıb, dəri də ağarmazaq, belə gözlərin nahirlərində skan elədikcə şəkillərini də gördüm. Mən hamı da bunu bildi ki, bunlar yaralıydı, döymüşdülər, işgəncə vermişdilər. Bunların yarası sağalından sonra çıxartmışdılar ortaya danışdırmağa. Hətta Hüseyni də çıxartmadılar, gör nə vəziyyətdə idisə. DTX-ya, ancaq DTX ilə əlaqə saxlayırıq, bir də Qızıl Xaçdır bizimki. O Ceyhun Bayramovun mavini ilə danışandan da sonra bunlara prezidentə məktub yazdıq. Məktubun cavabı gəlir, səbirli olun. Bizə ancaq səbirli olun. Nə səbir, nə səbirdən danışırlar. Yəni, mənim bir ana kimi səbirim tükənib. Bu qələbə bayramı biz Azərbaycanın vətəndaşıyıq. Biz Azərbaycanın igid oğullarını əsgər göndərmişik. Biz əsgər göndərə-göndərə. Bizim balalarımız əsir düşübsə, bu qələbə bayramı olmadan bizim balalarımız xilas olunmalıydı. Yəni, bir ana kimi mənim səbrim isə necə tükənib, biz bu bayramı biz də qeyd eləməliydik də. Bizim evlatlarımız da o bayramı dərk eləməliydi ki, bayram nə deyilən şeydir, bu qələbə bayramı. Bizim evlatlarımız düşmənin türməsində niyə çürüməliydi? Evladın, oğul evlatlarının vətən borcunu yerinə yetirmək üçün borcudur, eləmi? Bəs bu dövlətimizin borcu nədir? Bizim iki uşağımızı düşmənin əlindən ala bilmir, düşmənin türməsində işgəncə görən uşaqlarımız niyə qalıb sürməlidir? Bəs bu dövlətimizin borcu nədir? Bu əsgər göndərdiyimiz uşaqları nəzarətinə alıb, diqqət altında qorumaqdır, yoxsa düşmənin türməsində balalarımızın sürməsidir? Bu Tağıyev aminin buradan da belə izləsə də qəşək yaxşı-yaxşı qulaq assın ki, Akşinin valideynləri ölməyib. Neçə ki, bu həyatda ölməmişik, sonuna qədər gedəcəm. Siz necə komandirsiniz ki, əsgər yiyəsiz qalır? Siz necə bir komandirsiniz? Əsgər orada öz-özünü öldürə bilər. Əsgər durub canına bezib, hansısa əsgərində, hansısa təqqir edici sözünə əl qaldıra bilər. Gizirinə, maxisinə. Niyə?
Biz analar bala saxlayıb göndəririk əskəriyə vətən borcunu yerinə yetirsin. Yoxsa bu şərəfsiz komandirlərinin gizirləri balalarımıza əziyyət verir. Heç bir dövlət qurumları, bu saat hal-hazırda dövlət qurumları bizim uşaqlarımızla maraqlanmır. Bir ana kimi deyirəm. Valideynləri çətin başa düşərlər. Evlad əskəriyə göndərən valideyn bilir bunu. Evladını gizlədən, pul verib evladını saxlatdıran, pul verib yaxşı yerlərə saldırtdıran valideynlər, onlar bilə bilməz. Biz valideynlərlə yaşayırıq. Ona görə də 8 aydır bizim balalarımızla maraqlanmır. Bir ana kimi mənim ancaq tələbim bizsiz balamdır. Başqa nə istəyir ki analar? Analar bala istəyir. Bala göndərmişik əskər. Bala yolu gözləyirik. 9 ay əskəri idi oğlum. 8 ayda əsirdi. Hansı ana dözər? Mən evladım əskər gedəndən, imkansızlıq üzbatından mən gedib evladımı heç Naxçıvanda onu görməmişəm. Başa düşürsünüz? Qızıl xaç nəzarətinə götürüb. Qızıl xaçın nəzarətində olsaydı mənim balam oktyabrın 19-u Akşin və Hüseyin niyə intihardan danışırdı? Deyirlər ki, ölsək. Bilirsiniz nə deməkdir? Ana, ölsək də kişi kimi ölərik. Biz artıq əski şayələrlə yaşamarıq. Komandiri idi bunun. Oradan zəng gələndə mənim telefonuma zəng gəldi. Salam, mələküm, mələküm, salam. Sizin iki gündə oğlunuz yoxdur, deyir. Dedi ki, sizinlə axırınızda ben necə danışıblar, nə danışıblar, nə söhbət edibsiz, dedim, başa düşmədim. Sonra mənim üçün fikrim qaldı onun birinci sözündə. Necə yəni iki gündə oğlun yoxdur, siz nə danışırsınız? O beləncəsinə, dedim, mən bu gecə gəlirəm. Həmin gecə mən Naxçıvana, yəni ki, dayanamadım, qala bilmədim. Burada da komandirlərdən danışdıq, bizi bunlar da dedilər ki, səbirli olun, axtarışlarımız davam edir. Bizim yani gedişimiz yani böyle bu söhbətləri eşidir. Biz ancaq belə deyirlər. Səbirli olun, bəs olun. Sonra dedilər ki, qalxın prokurorluqda da bir şeyləyin, prokurorluğa qalxın, Naxçıvan prokurorluğuna qalxdıq biz. Bunlar heç nə deyə bilmirlər bizə. Deyə bilmirlər ki, bu uşaqlar hava şərait heç nə bilmirlər, heç nə. Üşə artıq bir İkinci günü elə bir ki, mən oradaydım. Üçüncü günü, mən Naxçıvanda olduğum ikinci günü artıq detaxaya getdim oradan. Fuad Nəcəflinin qəbuluna kimi getdim, onu bizi qəbul eləmədilər. Fuad Nəcəflinin aşağıda, vasib talibonun yerinə gələn. Orada o uşaqlardır, aşağıda belə bir sənədəri bizdən yazdılar, at familiyamızı sizi şeyləyəcək. O şun bizi elə belə yola qoydular. Detaxaya getdik, biraz baxdıq, bir saat qapının ağzında durmuşuq, orada bir dənə detaxanın işçisi, dejonunda duran, baxdım, gördüm, yola verir o da. Məhkəmə prosesi bizimkində heç göstərilmədi bizim uşaqda. Göstərilmədi o məhkəmə. Amma uşaq o birisi, Axundov Hüseyin, o birə, yəni, əsrin göstərirlər məhkəməsini. Bizimkini heç göstərmirlər. Onun döyülməyini göstərirlər. Görsən, bizimkini heç nədən göstərmirlər. Bizimkini bilmirik. Beynimizə belə bir şeylər gəlir ki, devlət götürdü, apardı, promotörümü yatdı, ya bunlar üçmüşü şəxslərin əlinə düşdü. Biz də əskəri eləmişik. Əskər yoxlamır. Zabit yoxlayır bunu və bir də bunu komandirlər, manqa komandirləri gedib yoxlayır. Əskərin orada özləri deyirlər ki, fikir verən Naxçıvan hərbi hissəsində deyilir ki, iki əskər gedir xidmət yoxlamağa. Və mən deyirəm, ay komandir, bunun əskər nə vaxtdan postu yoxlayan olub? Bir dənə mənim başa salın, bir anda uşaq oradan yoxa, ikisi də yoxa çıxırlar. Danışıqlarımız olubdur uşaq haqqında beləncinə, mən çalışacam, bırışacam. Valla, bir sənə tərdi, mən onu deyim ki, heç kimdə çalışıvırmış, hamısı rahat oturur evində, işində, öz kefindədir. Biz bu məmurdur, bu nazirdir. Biz bunlardan heç kimin birini heç nə istəmirik. Bunları biz bilirik ki, hamı bilirik ki, bütün bu kasıb şəhid ailələri də, bunu biz əsr ailəsi kimi, biz bilirik ki, onların evlatları əskəri eləmir. Onların evlatları pulları var, xaricdə şeylənirlər, gəzirlər, voyenli biletlərə hazırdır. Bilirsən, onların canı yanmır. Onların nə vecinə, onlar kefində, damağındadır. Gecəni səhərə kimin, mən neçə gündə oğlumu görürəm. Bax, dünən də, sırağa gündə, biz bu gün görməmişəm. İki gün, üç gün dalbadal mən oğlumu yuxa görürəm, danışırıq atabala. Yoxaya çalışmaq lazımdır. Bu artıq istiqaməti bura yönətmək lazım. Durub orada yol çəkirlər. Biri nə bilim, orada nə bilim, ağaç əkirlər, nə qayırırlar. Əsri al qalmasın orada. Biz qalib ölkə sayılmırıq. Mən saymıram qalib ölkəni. Mən o bax sayıram ki, mənim evladım evimdə olar. Mən deyirəm, Azərbaycan qalib. Mən də qoy, qarışım sənə, bayram eləyim.